mütəxəssislər yetkin insanlara gündə 1 litr yarımdan 3 litrə qədər maya qəbul etməyi tövsiyə edirlər. Yəni, hər kilogram bədən çəkisi üçün 35 millilitr. Bəs bu rəqəm hardan qaynaqlanır? Və nə dərəcədə etibarlıdır? Təcrübəyə əsasən 1 litr yarımdan 3 litrə qədər tövsiyə olunur. Proses bir sıra klinik qiymətləndirmələrə də əsaslanır. Bu, adətən bədənimizin işləməsini təmin etmək üçün lazım olan mayenin miqdarıdır. Əgər bu miqdar bəzilərinə çox gəlirsə, qida və həzm prosesindən asılı olaraq gündə 1 litr də içə bilərlər. Təbii ki, maye tələbatımız da yediyimizdən asılıdır. Pəhrizinizdə çoxlu şorba və tərəvəz varsa, buradakı yüksək su tərkibini nəzərə alıb maye qəbulunu nisbətən azaltmaq olar. Əgər belə deyilsə, əksinə daha çox su içməli olacaqsınız. Amma günün sonunda tam olaraq nə qədər içməli olduğumuz susuzluq hissi ilə müəyyən edilir. Bu, əksər insanlar üçün kifayət etməlidir. Bəs su arıqlamağımıza kömək edir? Su özündə 0 kalori ehtiva edir. Buna görə də çəki qazandıra bilməz. Digər tərəfdən, həddindən artıq su içməyin çəkini görünəcək dərəcədə azaldacağına dair heç bir sübut yoxdur. Klassik müşahidə tədqiqatlarında istinad kimi həmişə sudan istifadə edilir. Onunla müqayisədə digər içkilər kalori miqdarına görə artıq çəkiyə səbəb ola bilər. Amma susuzluq hissinin diktə etdiyindən daha çox içməyin heç bir faydası yoxdur. İdmanla məşğul olmaq və ya məşq prosesi maye qəbuluna ehtiyacı artırır, tərləməni kompensə etmək üçün. Bəs çox su içmək daha çox əzələ mənasına gəlirmi? Əzələ hüceyrələrimizin də suya ehtiyacı var, həm mövcud olanlar, həm də inkişafda olanlar üçün. Şüurlu şəkildə ehtiyacınız olandan daha çox su içmək, hüceyrənin böyüməsini təmin etmir. Bununla çəki almayacaqsınız. İnternetdə və başqa yerlərdə içməli suyun dərinizi gənc və qırışsız saxladığını iddia edən gözəllik mütəxəssisləri var. Digər orqanlar kimi dərimizin də bol suya ehtiyacı var. Ona görə də susuzluq hissini dinləməli və kifayət qədər su içdiyinizə əmin olmaq lazımdır. Amma bədənimizin bizə diktə etdiyindən çox su içməyin faydası olmaz. Bu, nə susuzluğu azaldır, nə də dəridəki qırışları. Temperaturun həddindən artıq yüksək olması və fiziki güc sərf etmək səbəbindən gündəlik su tələbatını 1 litrdə artırmaq mümkündür. Amma diqqətli olun. Su tutumu deyilən bir ifadə də var. Böyük miqdarda su və ya hər hansı bir içkini bir anda içmək tövsiyə edilmir. Bədənimiz və xüsusən də qaraciyər, mayenin kəskin əlavəsinə qarşı məhdud saxlama qabiliyyətinə malikdir. Yarım litr və ya 4-də 3 qədər mayenin birdən içilməsi məqsədə uyğun deyil, çünki bu, qanın qeyri-sağlam şəkildə qatılaşmasına gətirib çıxarır. Ən ağır formada isə həyati təhlükəyə səbəb ola bilər. Beləliklə, ümumiləşdirmək üçün, susuzluq hisslərinizə diqqət edin. Qazlı və digər zərərli şirin içkilərdən uzaq olun. Şorbalarla yanaşı, tərəvəzlərlə əlavə mayeni təmin edin. İnsan orqanizmi təmizləyici funksiyaya malikdir. Karbamiddən tutmuş digər dərman və zəhərli maddələrə qədər çirkləndiricilər bədəndən kənarlaşdırılır. Kənarlaşdırma işləri böyrəklərə məxsusdur. Onların başqa bir funksiyası da var. Maye səviyyəsini tənzimləmək. Böyrəklər suyu saxlaya və yaxud daha çoxunu sidiklə ifraz edə bilərlər. Deməli, böyrəklərin sağlam olması vacibdir. Lakin onlar pis qidalanma nəticəsində də zədələnə bilər. Məsələn, çoxlu fosfatlar. Emal olunmuş pendir, ət, fast food, qəhvə ağardıcısı, qazlı sərinləşdirici içkilər və bir çox belə qidalar özündə fosfor ehtiva edir. Bu, xəstəliyə gətirib çıxara bilər. Biz çox yaxşı bilirik ki, yüksək fosfor qan damarlarına, bu da öz növbəsində böyrəklərə zərər verir. Orqanizmdə çoxlu fosfor yığıldıqda bu infarkt, insult və sümüklərin qırılması ilə nəticələnə bilər. Zaskia Peliş sağlamdır, amma böyrək xəstəliyinə irsi meylliliyi var. Onun üçün fosfor çox təhlükəlidir. Buna görə də 18 yaşlı gənc qız ərzaq məhsulları alarkən fosforu nəzərə almalıdır. Amma elə də asan deyil. Əvvəlcə hansı qidaların tərkibində fosfor var deyə düşündüm. Demək olar ki, hər şeyin tərkibində var.
Sonra necə yiyəcəyimə görə biraz şoka düşdüm. Çünki əvvəllər hazır yemək və ya ət məhsulları yemək haqqında heç nə düşünmürdüm. Çünki bu tamamilə mənim üçün normal idi. Qida sənayesində bir çox məhsula fosfat əlavə edilir. Çünki kimyavi maddələr qidanın saxlanmasına kömək edir. Təcrübə göstərir ki, tərkibində fosfat olan yeməklərdən dərhal sonra sağlam insanın da qanında fosforun səviyyəsi 50% yüksəlir. Hətta 2 saat sonra alınan qan nümunəsində də fosforun səviyyəsinin qorxulu dərəcədə yüksək olduğu müəyyən edilir. Fosforu süzən böyrəklər zədələndikdə, işini lazımınca yerinə yetirə bilmir. Qanda qalaraq kalsiyumdan birləşən fosfor təkcə böyrəklərdə deyil, bütün bədəndə damarların daxili divarlarına yapışır. Qan damarlarının sərtləşməsi arterial skleroz adlanan vəziyyətə, yəni infarkt və insulta səbəb ola bilər. Yüksək miqdarda fosfor səviyyəsi vitaminin effektivliyini azaldaraq D vitamini metabolizmasını dəyişir. Nəticədə sümüklər mineralsızlaşaraq daha asan qırılmağa başlayır.